Assalamualaikum azizler, kadirdollar, patrişler. Hanımız yaş şeyfiyet, elimiz için şükrünüzü olsun. Mənə bugün yenə bir təbrik layıqası, aynən 8 sentyabr, küz ayının 8 günü. Azizler, bugün yenə bir anacanımızın, Tursunay anacanımızın təvəllüd kutlu yaşı bilən, 66 yaşı bilən oğul kızları, küyüləri, yevərə, yevərə, çevərə, apa singilləri, hamısını ondan təbrik ediniz. Aynən bugün bundaki təbrikimiz kutlu yaşı mübarak olsun. Tursunay anacan, fəzilətləriniz, oğul kızları, küyü törələri namıdan. Aynən kızlarınız Seyidəxan və Ümidəxanlar namıdan, Taniyarlıya, Gülyadəxan, İslambek, Mühayyəxanlar namıdan qaynaq sürprizü, şirin diləklər aynən siz üçün anıq. Biz bilən qalın əzlər, Ənvərdik, Mədmuratov, YouTube kanalda qalın, mənə şu telegramlərə yazın, biz bilən əlaqadamız, haqlən WhatsApp-da, haqlən Telegram, Adnaklastik, YouTube, Facebook, xəmmə-xəmməsində təbrik layıqlarınız gedədə əzlər. Biz həmişə xizmətinizdən, yaş günlərinizdə xizmətinizdəmiz. Aynən Ənvərbek Mədmurat YouTube kanalına abunə olun, like basın, klasınız. Biz hazır təbrik layıqlarınızı aynən Büyürün şəxrindəki Sirqiyaş 51-ci yaxarəb yol aldıq. Əzizlər, biz bilən qalın. Təllə odan dəşmək. Hamaz oxşu keyfiyyət, biz Yörün şəxrindəki Sirqiyaş küçəsi 51-ci yerə qədər aynən şu tursuna alacağımız fondanı yetib gedirik. Biz bilən qalıyıq, getirik. Thank you.
üçün hamısı yaxşı keyfiyyət, aynan təklif etməmiş, Amangıldan oyunə təklif etməmiş. Yapma məni Amangıl. Amangıl üçün. Bakın bütün gün bilirsin. Bilmem derim, bilmem kimin yarısın. Bakın bütün gün bilirsin. Bilmem derim, bilmem kimin yarısın. Yapma beni, yapma lelim aman gül. Yapma beni, yapma lelim aman gül. Altı yadına bizim, bildim yanaram, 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 yanaram. Gözü gözüme düşün, sayılarım seni.
şu Amangül namıdan. Tuşlayıma tabiyetimiz kolay yüzü çekirgeysiz. Mahmut oylar Müslüman dedi. Assalamu alaikum baba dayım nasılsın oğlum sen? Karan şok şok hoşgörümüz devam eder. Yeah.
айтмады, ізіне қайтмады, білмедім яшына, еплерім яқмады. Айтмады, айтмады, ізіне қайтмады, білмедім яшына, еплерім яқмады. Айтмады, айтмады, ізіне қайтмады, білмедім яшына, еплерім яқмады. We'll be right back.
جاتارمز بار اكن اي سيزلردي قز بزدي اردول بار اكن اي اكي جاقتان اكي جاق جيق جات بورقز اي سيزلر بلن كيزدي سرگن خوداي اكن اي اكي جاتارم اي اكي جاتارم اي اونات بولوب اولانا كيب جاتخانم اي اموز خمغان اي اوت تاتلغان اي ايلان ايين كوزينن عاشوشم بان اي سلر بلن كيزي سرگن خوداي اكن اي اكي جاتارم اي اكي جاتارم اي قونات بولوب اولانا كيب جاتخانم اي اموز خمغان اي اوت تاتلغان اي ايلان ايين كوزينن عاشوشم بان اي قدر دولار هماز ياش كيفيت بگنگو تبریکلای خود جدایم اجایب بولد شو فرزن ماسکوسکی فرزند لرنز که مامسکیدن پتیالامزن دوستان یپا یپامزدان شو ماسکوسکی ماسکو دیگران مسافر دیگران فرزند لرنز که شو آشنا آقایل لرگه خم مه خم از تلک لرنز بزنزدان ایتم ایله خامین ایله خامین ای الله بر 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 ولم اولم بر برزن متوکن پخم بر لرنز که یارتان الله لرنز که شلاتمش اولامز که تیورسی لر ایتامز چرا ترکت کان غریب بهرام ولارگا اوتوس قصص دوای گویلرگا رحمت ایتامز حالا ورسه این متصنف باهای آسمانımız مصفه باهای خدای من اش راستی دیگران اولارımız kızlarımız بختımız غا سو باهای جمله عالم نم فرزند لری گرفت شو در به در چیکته خدایا خدا واندم شلار تولب داشم آتی نسیم باور نکیست الله تعالی میسر کرد حالا تولگان کنم من تبریک لرم من 80 لرگا کرگیزن 70 لرگا کرگیزن 90 لرگا کرگیزن 100 لرگا کرگنم داده 100 بود کنم داده شو باللر کلیب Ama Kudayım tebrikle bu tüsünü Allah kalan bir eser et kayı. Yurtlarında yollarınız var. Kudayım sana nezerini sakar. Hanadana sayı karım ben. Balacallarım, ağızlarım açlı boy, tillerim kalamlı boy, kiselerim pullu boy. Yurtlarında yollarım boy, Kudayım sana nezerini sakar. Hem işe işleriniz berdavan boy. Yerimizin, halkımızın baktığına şu hizmetten çerçeve kayıslar. Şu Rusya'da yürgen ballarımız Dolarlarda numay numay top atinelerden yiberim. İnan harfilerde mindirip. Uyuzlarım sav sana ben. Uyuzlarım ballarımın kavurmay dediğinde 32 müce sav ilimizde kaçıştı. Allah'tan mesel etmeyin. Yeryüzünde ve evliyalar hep beni kullanmayın. Amin. Sizin ezber kadarlar bugün tebrik bayağı. Cüdayım acayip oldu. Aynen bir ürün şakırda. Sihir kıyaş 51. üydü. Ezler bir tosun yapamızda bak dediğimiz, olmak dediğimiz olayım şu fersetlerinin bakına, tahtına, süyeni bir gay. Şu musafir dönen fersetlerim sağ aman kesinler. Amin. Toydanlık ısını hemmesinin üstünde şu baş öbürsün olayım. Hem nasıl yaş keyfiyet, aynen bugünkü tebrik layıkanı Enver Bey Medmuratov YouTube kanalda görürsünüz. Bana şu telegramlarda yazın. Biz yakışık konuşuk günlerinizde hizmetlerimiz. Sağ olun. Otam, otam, devletim, otam.